22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Qazağın anklav olmayan 4 kəndinin Bağanis ayrı, Qızıl Hacılı, Xeyrimli, Aşağı Əskiparanın qaytarılması gündəmdə olsa da bunun nə vaxt baş verəcəyi açıqlanmayıb. Ermənistan Xarici İşlər Nazirinin müavini Vahan Kastanyan bu məsələyə yenidən münasibət bildirib. O, müzakirələrin davam etdiyini deyib. İstat, sərhədin delimitasiyasının tabuşdan başlanması ilə bağlı razılaşma olacaqsa, hər iki tərəf bunu dərc edəcək. Yekun tənzimləmə ilə bağlı ictimaiyyətə açıqlama veriləcək. Kəndlərin nə vaxt təhvil veriləcəyi ilə bağlı dəqiq müddət yoxdur. Ermənistanın Hakim Partiyasının deputatı Avik Ağazaryan müxalif media olan Hraparaka müsahibəsində bunları deyib. İstat, qərbdəki tərəfdaşlarımızın ortağı olan Türkiyəni inandıracaq ki, Qarsı sürməlini ığdır almaq fikrində deyilik. Elə etməliyik ki, Türkiyə bizdən çəkinməsin. Amerika Birləşmiş Ştatları Türkiyə deyəcək ki, Ermənistan marionetdir. Fransa deyəcək ki, ermənilər bizim qardaşımızdır. Türkiyə də Azərbaycanı inandıracaq. Ən savadsız adam belə anlayır ki, müharibənin ermənilərə xeyri yoxdur. Paşinyanın deputatı erməni jurnalistin Türkiyə və Azərbaycanın tavuşu, Cermuku, yəni istisunu, İrəvanı almaq istəməsində problemlər görmürsünüz sualına cavabında bildirib ki, tavuş torpaqlarını heç kim vermir. Bu ərazilər Azərbaycana məxsus yaşayış məntəqələridir və onlar qaytarılır. Ağazaryan Brüssel görüşünün Ermənistan iqtisadiyyatının və müdafiə qabiliyyətinin gücləndirilməsinə hesablandığını da bildirib. Bu ərəfədə isə bölgədə ən diqqət çəkən məqam İranda yaşanır. İsrailin Dəməşqdə İran hərbi konsulluğunun binasına zərbə endirməsindən sonra iki ölkə arasında müharibə gözləntiləri artıb. İsrail və İranın müharibəyə hazırlaşdığı haqda məlumatlar yayılır. Amerika Birləşmiş Ştatları Mərkəzi Kəşfiyyat İdarəsinin İranın İsrailə 48 saat ərzində hücum edəcəyinə dair hesabat yayıldığı bildirilir. Vox News portalı yazır ki, CIA-nin hesabatında İranın İsrailə ilk zərbəsində yüzlərlə pilotsuz təyyarə və raketdən istifadə edəcəyi qeyd olunub. İran ordusu hərbi əməliyyatlara başlamağa hazırlaşır. Sepahın raketləri döyüş mövqelərinə apardığı haqda məlumat var deyə portal CIA-nin hesabatına istinadən qeyd edir. İsrailin Yediyot Ahrapnor xəbər agentliyi də müharibə hazırlığına dair məlumatlar yayıb. Agentliyin məlumatına görə, İsrail müdafiə qüvvələri İranın hücum təhlükəsinə qarşı müdafiəni gücləndirmək məqsədi ilə ehtiyatda olan hərbçiləri orduya çağırıb. Mütəxəssislər hesab edir ki, CIA-nin hesabatında qeyd olunan 48 saat müddəti azalmaqdadır və hərbi hazırlıqla bağlı hər iki tərəfin addımları haqda yayılan məlumatlar böyük müharibəyə saatlar qaldığı qorxusunu yaradır.